Hər kəsi salamlayıram. Və demək istəyirəm ki, hazırladığımız bu video süjet 17 nömrəli məktəbin 23 ildə direktoru olan Bədəl müəllimə həsr olunur. Bədəl müəllimin haqqında çox sözlər demək olar, amma mən danışmaq istəmirəm və sözü 17 nömrəli məktəbin müəllimlər heyəti və şagirdlərinə vermək istəyirəm. Buyurun, dinləyin. İşlədiyim müddətdə, müəllim işlədiyim müddətdə Bədəl məndən çox köməkliklər edirdi. Sonra 2005-ci ildə isə direktor müavini kimi məni təyin elədi və biz bir yerdə 2016-cı ilin sentyabrına qədər işlədik. Bu işlədiyimiz müddətdə mən ancaq ondan qayğı, hörmət, bütün müəllimlərə olduğu kimi mənə də nə çətinliyimiz olurdu. Arxaya gedib yanından soruşurduk, köməkliyin edirdi. Bizə həmişə qardaş, ata münasibəti göstərib. Ona görə də çətinlik çəkmədən arxanca yanına gedib nə sualımız vardısa, nə kömək eləyə bilərsə müraciət edirdik ona. Mən o qədər öyrəşmişdim ki, hər dəfə deyirdi ki, Nərgiz telefonu əlində götürdü. Mən zəng eləyəndə səni axtarıram, tapa bilmirəm. O qədər öyrəşmişəm ki, indi də Bədəl müəllim yoxdur, amma telefon pasiyan əlimdədir ki, həmişə əlimdə gəzirəm, birdən zəng elər, mən eşitmərəm. Allah ömrünü uzun eləsin, can sağlığı versin, nəvələrinin toyunu görsün. İnşallah. Sağlam, Nibar xanımla sağlam, can sağlığıyla yaşasın. Mən bircə çox sağ ol demək istəyirəm. Bədəl müəllim həqiqətən bir təcrübəli pedaqoq kimi yox, öz sahəsinin işini ötəsindən gələn insan kimi yox, bir yaxşı ailə başçısı kimi, yaxşı yoldaş kimi, yaxşı insan kimi bu gündə bizim qəlbimizdə əbəd olaraq qalacaq. Göz vermir, yer verir. Gədalar özünə şahənşah deyil, yaxşılar iş qılıb pislə yamanlar deyil, necə danışırlar? Я хочу сказать, что я в этой школе прошла и в той школе, и в этой настоящую школу. Эту школу назову, я прошла здесь школу Бədəl müəllim. Честно. Честно. Мы уйдем, но эта школа долго еще будет называться школа Bədəl. Çox maraqlı istəyici müəllim, elə bir tədbir olubmu, elə bir Bədəl müəllimin tapşırığı olubmu siz öhdəsindən gəlməyəsiniz? Sözün düzü biz indi də deyirik ki, onun iradına da öyrənmişdik. Gülməyinə də, qışqırmağına da, onun hər bir hərəkəti bizə xoşdur. İndi də xoşdur. Yəni biz onun haqqında heç vaxt danışa bilmərik ki, Bədəl müəllim çıxıb gedib. Bu söz yoxdur. Amma səhvə gələndə hər qızım o qədər olub. Təsəvvürlə qapıdan ki, girir, deyir, Mədinə xanım deyir ki, Bədəl müəllim çağırıb. Deyir, görəsən nə bir baş verir ki, nə bir qorxular. Əlbəttə, qışqırığını da qəbul eləmişik, bir-birimizi başa da düşmüşük. Çağırdı məni, dedi, Sevinç, dərsin hazırda ki, sən saat veririm, Rus sektorunda da işlə. Dedim, mən Rusun danışıyorum, Rus sektorunda danışıyorum. O bir maniyası var, sən bilməmiş, aşıq səni çıxardıb, böyle.
Dedim, ay, indi qışqırır. Artıq hazıram. Belə elədi. Ay qız, indi sən belə suracılıq yoluşqa oxuya bilmirsən. Biz ona həyatda can sağlıq arzulayıram. Xoş ömür arzulayıram. Yani belemez o kadar böyle üretire bilen bir insan, yani kömək edən bir insan. Yani həmişə ona arxalamışam. Ona görə də bütün işlərimiz elə yağ kimi edirdim. Nəsə böyük bir məmnuniyyət işte. O dükkanın ağızlara düşüb. O böyük bir tədbirimiz olmaya gedəndə. O tədbirdə beləmə gəldi. Elə bir ki, mən o dövrə gəldim, qayıtdım. Bugünkü dövrə yer görükür. Məktəblərə qədər siz müxtəlif məktəblərdən, müxtəlif direktorlarla bir işləmişsiniz. Bədəl müəllimlə o bir direktorun fərqi ondadır ki, Bədəl müəllim idmana meyilli bir insandır. Eğer idmanı sevdiyinə görə, yəni biz qabağa gedirik. Yəni bütün bu nailiyyətlər ki var, qazandığımız, yəni orada bizim diplomlarımız var, kuboklarımız var. Bu hamısı Bədəl müəllimin hesabınadır. Bədəl müəllim, sizə salam deyirəm, yəni ki, siz həmişə bizim ürəyimizdə, siz ürəyimizdə də olacaqsınız. Yəni bir var ki, siz işlərsiniz, mən gəlirəm, amma bir var yoxsuz, mən çalışıram, vaxt tapsınızla sizinlə əlaqə saxlayayım. Amma yenə siz həmişə mənim ürəyimdə olmasınız olacaqsınız, Bədəl müəllim. Нашим расследованием, мы узнали, что в своей преподавательной деятельности вы работали с несколькими директорами. Вот чем отличается наш директор Бәдәл Мәлим от тех директоров, с которыми мы работали? Положительные, отрицательные черты? Я бы много могла бы сказать про своего директора, которого люблю и уважаю, и это искренне от самого сердца. Ну, в отличие от других директоров, не только где я работала, но и куда я приходила и водила нашу команду, хочу сказать в первую очередь, что когда я захожу в школу, я своим директором горжусь. Это видно, что это директор, интеллигентный, культурный, знающий педагог, знающий директор. Поэтому, не знаю, один раз он мне сделал замечание и сделал правильно замечание, такое было, что он немножко повысил голос на меня, я была в этом шокирована, честно говоря, для меня это был большой шок. Я могу сказать, что в этой школе я задержалась надолго и хочу работать до конца, пока меня здесь оставят. И я считаю, что контингент, коллектив, который в этой школе, это все благодаря моему любимому директору Бәдәл Мәлим. Мы вас любим, всей кафедры любим. Большое вам spasiba. Kollektivin həyatında ən xoş günlərdən biridir. Həm məktəbin direktor müavini, gözəl müəllim Rima xanımın evladının, həm gözəl ana olan Rima xanımın evladının, Radmilanın xeyir işlidir. Mən öz adımdan, kollektiv adımdan Rima müəllimə sizə göz aydınlığı verir. Nə günlər idi, nə vaxtlar idi, necə şirin, necə də sevimli çağlar idi. İstilik var idi, doğmalıq var idi, bir də şahidik sevgimə köhnə bağlar idi. Ay nə günlər idi, nə vaxtlar idi, necə şirin, necə də sevimli çağlar idi. İstilik var idi, doğmalıq var idi, bir də şahidik sevgimə köhnə bağlar idi. Бәдәл Мәлим я проработала 22 года. Самые такие, вы знаете, годы, когда человек понимает, что он педагог, что он должен вкладываться в детей. Это очень хорошая черта, когда можешь у кого-то взять хорошее. Бәдәл Мәлим вот ушел, и, вы знаете, осталась вот как вот боль, потому что он сам захотел уйти. И как бы и сам он жалеет, что он ушел, оставил нас. И мы, конечно, до сих пор не можем
привыкнуть, что вот пойдем в ту школу, а его там нет, и посоветоваться, если что-то нужно, тоже не знаешь, к кому сейчас обратиться. Что я могу сказать? Я ему желаю здоровья, огромного здоровья, желаю счастья в его семье, чтобы он сейчас радовался жизни, растил своих внуков. Как он сказал, что сейчас пойду сажать цветы. Прекрасно, пойдем в гости. Ну, я не знаю, что сказать, честное слово. Прекрасный человек, прекрасный руководитель, прекрасный семьянин. Это же все равно все это, вы знаете, ничего скрыть нельзя. Все это видно, это все это налицо. Дай Бог здоровья. Bədəl müəllim bildiyimiz kimi pedaqoji şuralara qarşı çox diqqətli, çox tələbkar idi. Çox maraqlıdır, siz heç bədəl müəllimin iradə etmisiniz, yəni gecikmisiniz, ya ola bilir ki, buraxmısınız, icazə almısınız? Xeyr, elə bir şey olmayıb. Əksinə mən bədəl müəllimi keçirdiyi pedaqoji şuraları həmişə səbirsizliklə gözləmişəm. Bədəl müəllim çıxışlarında hər zaman müdrik kəlamlara, şeirlərə, dahi sözlərə, aforizmlərə müraciət edib. Çünki o özü poeziya vurğunu olub bədəl müəllim. Sanki pedaqoji şurada deyil, poeziya gecəsində iştirak edirəm. Bədəl müəllimi dərin məntiqli nitqi, natiqlik məharəti və onun auditoriya ilə ünsiyyət qurmaq səriştəsi hər zaman onu dinləyənləri məftun etmişdir. В адрес бədəl müəllimə могу сказать только самые добрые, самые хорошие слова. Во-первых, можно сказать, мы вместе начинали работать. Я впервые, когда попала в его кабинет с просьбой о работе, передо мной встал серьезный, приятный молодой человек. Я поняла, что здесь я могу увидеть опору. Я поняла, что я могу здесь проявить себя как педагог. Счастье было работать с таким человеком. Он человек большой буквы. Mən özüm üçün çox böyük fəxr bilirəm ki, bədəl müəllim kimi bir insanla bir yerdə işləmişəm. Bütün müəllimlər kimi mən də ondan ata qayğısı görmüşəm. Məni ilk dəfə işə bədəl müəllim götürübdü. İlk işçi mənə dedi ki, birinci məni götürüb. Onda mən rəhmətli atamla gəldim. Danışandan sonra biz otaqdan çıxdıq. Çıxandan sonra birdən mən də ay papa cavandır, mən belə bir söz dedim. Papam qayıtdı ki, amma ağıllı adamdır. Ondan biz xeyirxah bir rəhbər, qaribkeş ata, gözəl insan, özü hamıya əl tutan, yardım edən, haqqına danışan, Allah onu var eləsin. Mən onu çox istəyirəm və istəyəcəm. O mənim birinci vaxtıcı direktorumdur. Mən ona can sağlığı arzu edirəm, uzun ömrü arzu edirəm. İndiyə qədər də onu sevirəm, indiyə qədər də onu görəndə sanki əziz bir adamı, yaxın bir adamı, bir ailə başçını görürəm. 17 nömrəli məktəbin ən yaxşı nümunəvi məktəblər siyahısında getməyimin ən birinci səbəbkarı bədəl müəllim. Onun sayəsində biz bu səviyyədəyik. İllər də ötsə, yəni mən də qocalsam, yenə də o məktəb bədəl müəllim məktəbi kimi qalacaq. Mən hər yerdə bədəl müəllim məktəbi deyəcəm, hər bir yerdə. Мне просто очень интересно, мне хочется задать ему вопрос, чем он будет в дальнейшем заниматься. Я уверена в этом, что это не тот человек, который будет отдыхать. Не знаю, я бы хотела, чтобы он открыл для какую-то частную школу или просто выпустил сборник своих любимых стихов. Мы знаем, как он любит читать стихи, говорить стихи. Просто мне хочется надеяться, и я буду ждать в дальнейшем, что с января месяца мы еще об этом человеке услышим, и чем-то он нас удивит. Bədəl müəllim həmişə mənə dahi insan kimi təsir bağışlayıb, böyük kimi, ata kimi qayğı göstərib. Ona həmişə deyəndə siz dahi insansınız, deyib xeyr, mən dahi deyiləm. Sadəcə olaraq sənin ətrafında o qədər haqsızlıqlar olub ki, sən mənə dahi insan kimi baxırsan. Amma o doğrudan da dahi bir insandır. Yəni mən bədəl müəllimi məktəbini keçmişəm. Bu məktəbdə işləmək, yəni çoxları ilə işləyə bilərik. Amma məhz onun məktəbini, müəllimlik məktəbini keçdiyimə görə, yəni onun tərbiyəsini, mən onun gözünün qabağında böyümüşəm. Demək olar ki, onun tərbiyəsi ilə necə müəllimlik eləmək lazımdır, mən bədəl müəllimdən öyrənmişəm. Biz bəzən həyat dərslərini belə bədəl müəllimdən öyrənmişik. Bəzən gileyimiz olanda, bəzən şad günlərimiz olanda onunla bölüşmüşük. Çünki bu mənə həmişə xoş olub.
Hələ də mən bu məktəbi bədəl müəllimsiz təsəvvür eləmirəm. Mənə belə gəlir ki, hələ də onun nəfəsi var bizim məktəbdə, hələ də onun özü bu məktəbdədir. Mən həqiqətən məktəbə girəndə mənə elə gəlir ki, bədəl müəllim məktəbdədir. Bundan sonraki həyatımda can sağlığı, uzun ömür, nə bilim, həmişə ailəsinin başının üstündə olsun, nəvələrinə xoş günlərini görsün, nəvələrini. Nə bilim, həyatda özünə nə arzulayırsa bundan sonraki həyatında biz də o arzulara qoşuluruq. Bədəl müəllimlə mənim ilk tanışlığım 1996-cı ildə baş vermişdi və mənim bu məktəbə gəlməyim də təsadüf deyil. Mənim anam nə məsləhət gördü ki, bu bədəl müəllim məktəbinə gedəcək, sırf bədəl müəllim məktəbinə gedəcək. Birinci ona görə ki, intelligentdir, ona görə ki, rayonun ən savadlı riyaziyyatçısıydı və ona görə ki, Bakılı idi, yeri pərəstlik elədi. Qeyri-adi bir xatirə varsa, bu neçə il ərzində işləmişdə bədəl müəllimlə birlikdə. Demək, bir dəfə təzə işləyirdim, cavan idim. Bədəl müəllimin də hamı bilir ki, saat 1-də yemək vaxtı idi. Gəldim Zibedə xalanın yanında. Mənim də kabinetim yeməkxana ilə üzbəüz idi. Bir günləri nəsə elə oldu ki, mən gecikdim. Kabinetə yavaş-yavaş gəlirəm, görürəm ki, sakitçilikdir. Deyirəm, burada nə baş verir, kim girib içəri? Bir də gəldim, gördüm ki, bədəl müəllim stolda, müəllim stolunun arxasında oturub, uşaqlar da sakitcə ona baxırdılar. Очень большую роль он сыграл в моей жизни. Он очень много сделал для меня. Я много лет с ним проработала заучем. Пожелание, дай Бог ему здоровья крепкого, долгих лет жизни и всего хорошего. O bizim qəlbimizdə sönməz bir mayaq oldu. Hamımıza arxa, dayaq oldu. Xeyir şər işlərimizdə bizimlə şərik oldu. Onunla keçən günlər bizim üçün xoş bir xatirə oldu. Can sağlığı, arzu edirəm. Bədəl müəllim hələ bizim təhsilimizə lazım bir adamdır. Çünki gənclərimizin ondan öyrənməsi o qədər şey var ki, inanılmaz dərəcədə. Amma tabii o onun şəxsi fikridir. Yəni onunla da biz artıq onun fikrinə də bir saygı duymalıyıq. Каким директором вам запомнился бədəl müəllim? Каким он был? Он один из тех людей, который относился к пониманиям, ко всем ситуациям, которые складывались у нас в школе. В принципе, понимал наше состояние, понимал то, что нам очень трудно бывает и учиться, и подготавливаться в высшее учебное заведение. Были даже те моменты, тогда, когда он был злой, но злость он не пытался срывать на нас, не показывал. Он был очень темпераментным человеком, который умел держать себя в руках. 9-cu sinifdə oxuyardıq. Elə oğlan sinif yoldaşlarımızla elə oldu ki, məktəbdən qaçdıq, dərsdən qaçdıq. Bir də üstündən bir yarım saatdan sonra bizimlə əlaqə saxladılar ki, sizin qaçmağınızdan hamı xəbərdardır. Sonra tez qayıdın məktəbə. Elə qayıtdığımızda ilk növbədə bədəl müəllim bizi qapının ağzında qarşıladı və öz otağına dəvət elədi. Onda həqiqətən ilk növbədə sual verir ki, nə olub, hadisəni maraqlamalı. Biz hadisəni başladıq danışmağa ki, məktəbdə o idi, 2 dənə tanımadığımız uşaq gəldi. Onlarla bir balaca problem yaşandı, savaşdıq, yaxınlaşdılar ki, çox üzr istəyirəm ifadəmə görə, məktəbdə kişi var, biz də həqiqət bir 9-cu sinif şagirdi kimi, bir kişi kimi bunu özümüzə sığışdıramadıq, qəbul eləyə bilmədik və çıxdıq çölə, hamımız elə bir sinif, öz sinifimizdən və bu uşaqlarla bir balaca savaşdıq. Bizə də bədəl müəllim güldü, qayıtdı ki, gələn dəfə belə bir hadisə olsa, onu salın mənim otağıma, mən izah eləyəcəm bu məktəbdə vəziyyət nə yerdə olduğunu. Belə, bu qədər. Bədəlov Bədəl Eldaroğlu'nun adı 17 nömrəli məktəbin tarixlərindən yazılmış ad kimi həmişəlik qalacaqdır. Və sonda bir-iki cümlə də əlavə eləmək istəyirəm ki, Bədəl müəllim, biz sizi həmişə sevmişik, sevirik və sevəcəyik. Allah sizə uzun ömür, can sağlığı versin. Bundan sonra səsiniz həmişə yüksəklərdən gəlsin. Sağ olun.